çox son dərəcə belə acınacaqlı durumdur və Azərbaycanda həm təhsilin iflasını göstərir, həm bütövlükdə İlham Əliyevin siyasətinin iflasını göstərir. Baxın, 3 milyondan artıq ölkədə işsiz işçi qüvvəsi var, onlar iş axtarırlar. Müsahibə ərzində biz danışırdıq ki, həyatlarına risk bahasına hətta Rusiyaya üst tuturlar, Ukraynaya üst tuturlar. Baxın, o savaşan ölkələrin hər ikisində bu saat azərbaycanlılar çörək qazanmağa çalışırlar. Bir hissəsi Ukraynada, bir hissəsi Rusiyada. Bir hissəsi Ukrayna adından vuruşur, bir hissəsi Rusiya adından vuruşur. Amma Azərbaycanda onlar çörək tapa bilmirlər. İlham Əliyev isə sərəncam verib Azərbaycanın xaricdən işçi qüvvəsi gətirmək istəyir. Nə ilə əlaqədardır bu? Əlbəttə ki, Azərbaycanda təhsilin məhv edilməsi ilə bağlıdır. Baxın, bax bu sərəncam Azərbaycan təhsilinə qoyulan başdaşıdır. Onu məhv elədilər və indi artıq etiraf edirlər ki, hətta özləri işlətməyə belə ixtisaslı işçi qüvvəsi tapa bilmirlər Azərbaycanda. Necə gəlib çıxıb Azərbaycan bu vəziyyətə? Bəli, bir, orta təhsilin məhv edilməsi ilə. Çünki hər şey orta təhsildən başlayır və Azərbaycanda elə vəziyyət yaradıblar ki, bizi izləyənlər bilirlər. Repetitor yanına göndərməyən, deməli, uşaqlar, onların ali məktəblərdə yer qazanması qeyri-mümkünə çevrilir. Çox nadir hallarda olar ki, kənd yerlərində xüsusi istedadlı uşaqlar olar ki, onlar mövcud orta təhsilin belə deyək, verdiyi biliklərlə, özünün fitri istedadı ilə ya da ailəsində kimsə ona kömək eləməklə onlar müəllim yanına getmədən, xüsusi repetitor xidmətindən istifadə eləmədən gəlib universitetlərdə yer qazanırlar. Bakı şəhərində, rayon mərkəzlərində əksəriyyət artıq bu xidmət çox geniş yayılıb. Deməli, kim övladından universitet təhsili vermək istəyirsə, onlar boğazlarından kəsib, kreditə girib, nələrinsə satıb. Baxın, azərbaycanlılar buna sövq edilir. Onlar əlavə pul verirlər repetitora və onların övladları oxuyub, gəlib ali məktəbə qəbul olmaq səviyyəsində biliş nümayiş etdirirlər. Deməli, orta təhsili belə məhv ediblər. Ali təhsili də elə ona bənzər formada məhv ediblər. Baxın, Azərbaycan təhsil müəssisələri dünya reytingində demək olar ki, heç yerdə deyirlər. Birinci minliyə düşə bilmirlər. Bu vəziyyətdədir. Deməli, bu şəkildə təhsili məhv ediblər. Peşə təhsilini məhv ediblər. Baxın, müasir bugünkü iqtisadiyyatda ən çox lazım olan məhz peşəkarlardır. Peşə təhsili olanlar. Azərbaycanda onsuz da Sovet dövründən də peşə təhsili formal xarakter daşıyırdı. İndikilər də tamam məhv ediblər onu. Hansı ki, bu çox önəmlidir, peşə təhsili. Onu məhv ediblər. Və xarici göndərilən uşaqların da geriyə qayıtmaması üçün hər şey ediblər. Baxın, 10 minlərlə müstəqillik dövründə Azərbaycanlı gedib xarici ölkələrdə yüksək təhsil alıb. İndi onlar bütün dünya boyu biznesdə çalışırlar, həkim kimi çalışırlar, alim kimi, mühəndis kimi çalışırlar, vəkil kimi çalışırlar. Dünyanın hər yerində 10 minlərlə bugün yüksək ixtisaslı azərbaycanlı çalışır, amma onlar Azərbaycana gəlmir. İlham Əliyevin axtardığı xaricdən indi belə deyək, gündüz vaxtı çırağla axtarıb tapıb Azərbaycana gətirmək istədi. O yüksək səviyyəli, ixtisaslı işçi qüvvəsi azərbaycanlılar qalıb Avropada, Amerikada, başqa xarici ölkələrdə. Nəyə görə? Çünki Azərbaycanda azadlıq yoxdur. Azərbaycanda insan haqları yoxdur. Azərbaycanda insanların özünü reallaşdırması yoxdur. İqtisadi rəqabət yoxdur. Normal qaydada insanların öz qabiliyyəti ilə irəli getmək şansı yoxdur. Buna görə də həmin o yüksək təhsilli azərbaycanlılar da gəlmirlər ölkəyə. Beləliklə, deməli, təhsilin, orta təhsilin, peşə təhsilin, ali təhsilin məhv edilməsi ilə və təhsillərin də Azərbaycana gəlməməsini təmin etməklə ölkəni bu vəziyyətə gətirib çıxardı. Məsələnin bir maddi tərəfi də var, açıqın. Siz yaxşı vurğuladınız. Deməli, 8600 nəfərdən artıq azərbaycanlı tələbənin təhsili yarımçıq qoymağından söhbət gedir ki, mütləq əksəriyyəti təhsil xərcinə görə. Təhsil xərcini ödəyə bilmirlər. Mən dönə-dönə bu barədə danışmışam. Xalq cəbhəsinin proqramında da bu var. Biz tələb edirik, pullu təhsil dövlət müəssisələrində ləğv olunmalıdır. Əlbəttə ki, özəl təhsil müəssisələri istəyirlər, doğrudan da o səviyyədə yüksək təhsili verirlərsə ki, valideynlər razılaşacaq ona özəl təhsil üçün pul verməyə, versinlər, bunu saxlasınlar, özəl məktəblər qalsın, biz bunun əleyhinə deyirik. Amma dövlət universitetləri borcudur. Konstitusiya uyğun olaraq Azərbaycan vətəndaşlarının təhsil hüququ təmin edilməlidir. Nə deməyər? Azərbaycan vətəndaşlarının həyat səviyyəsi Almaniyada, Avropanın digər ölkələrindən də yüksəkdir. Nəyə görə almanlar o qədər
yaxşı yaşadıqları halda övladlarına pulsuz təhsili, universitet təhsilini verə bilməlidir, azərbaycanlılar yox. Ona görə də deməli, pulsuz təhsil təmin edilməlidir. Pullu təhsil dövlət müəssisələrində ləğv edilməlidir. 8600 tələbə, hansı ki, universitet təhsilini yarımçıq qoyub, həmin potensial işçi qüvvəsidir. Buyurun, sən deməli burada azərbaycanlı uşaqları təhsildən məhrum edirsən, onları qul bazarına göndərirsən bu yolla, təhsilləri də olmayandan sonra harada iş tapacaqlar? 3 milyon nəfər işsizlər ordusuna qoşulurlar, özün də deməli təhsilli, ixtisaslı işçi qüvvəsini xaricdən gətirmək haqqında düşünürsən. Məsələ başqa məsələlərdə üzə çıxardır. İlham Əliyev ada dövlətlərini qorumaq üçün fond yaradır. Gördünüz də bu yaxınlarda. Nə bilim, Yeni Kaledoniyanın müstəqilliyi mübarizəsi ilə bağlı deməli, dövlət tədbirləri həyata keçirirlər. Bakırda xüsusi bir deməli, format düzəldirlər. Bakı dialogu, Bakı təşəbbüsü, güya öz aləmlərində demək, İndiki hələ onların təbirincə müstəmləkələrin azadlığına çalışacaqlar. Yer gəlmişkən, yəqin kompleks yaşayırlar, çünki Azərbaycan özü müstəmləkə olanda onun azadlığı üçün çalışmayırlar. Vaxtı ilə siz bu qədər belə müstəmləkə əleyhinə idisə, yeni müstəmləkəçiliyin əleyhinə idisə, Azərbaycanın müstəqillik hərəkatına bir dəstək olardınız. Azərbaycan özü müstəqillik hərəkatında olanda İlham Əliyev başda olmaqla komandasından heç kim o hərəkatda iştirak eləmir. İndi bunlar deməli nə ilə məşğuldurlar? Güya demək ki, müstəmləkələrə azadlıq gətirəcəklər. Güya ada dövlətləri xilas edəcəklər. Güya qoşulmayan dövlətlər hərəkatındakı kasıb ölkələrə yardım edəcəklər. 80 ölkəyə yardım edir Azərbaycan. 80 ölkəyə sən yardım edincə, həmin o 8600 tələbəni təhsil haqqından azad edərdin. Onlara oxudardın sən. Gedib indi Kongoda, o diktatorun rəhbərliyi elədiyi Kongoda kənd təsarifatını inkişaf elətdirməkdəndirsə, həmin Kongoda neftayırma zavodu tikməkdəndirsə, artıq elan edirlər ki, Azərbaycanda yanacağın qiymətini qaldıracaqlar. Hələ Azərbaycan 20 ildən artıqdır neft çıxardıb satır, 100 milyardlarla dollar neft satışından pul qazanıb, hələ Azərbaycan indi başlayacaq, hələ birazdan başlayacaq, Avropa iş benzinləri istehsal eləməyə, amma bizdən oğurlanan pulların hesabına Kongoda neft ayırma zavodu tikmək haqqında fikirləşirlər. Sən deməli, Kongoda neft ayırma zavodu tikəcəksən, Rusiyada turizmi inkişaf elətdirəcəksən, məktəb tikəcəksən, Fransada park salacaqsan, Rumuniyada park salacaqsan, muzey yaradacaqsan, nə bilim, qadın futboluna 80 milyonluq yardım eləyəcəksən, olmazın dünyada xeyriyyəçiliyini eləyəcəksən, amma Azərbaycan təhsili batacaq. Azərbaycanlı vətəndaş, Azərbaycanlı gənc burada arzusu gözündə qalır. Gənc yaşlarından onun arzusu ürəyində kömülür. O, ali təhsil ala bilmir. Nəyə görə? Cəmisi illik onun 2-3-5 min manatlıq təhsil xərcini dövlət ödəmir. Hansı dövlət? O dövlət ki, baxın, adam yanıb tökülür. Əziz sən vətənlər, rahatlıqla danışmaq da olmur. Bu gün elə xəbər yayırlar. Özləri də pəhpəyinə xəbər yayırlar. Azərbaycan Birləşmiş Ərəb Əmirliyində təhsil fonduna investisiya qoyacaq. Birləşmiş Ərəb Əmirliyində. Bilirsiniz, aradır bu, indi cəmaat çoxsu tanımır bunu Dubai kimi bilirlər. Dubaydan söhbət gedir. Deməli, Dubayda təhsilə 100 milyon dollar Azərbaycan sərmayə qoyacaq. Dubayın sənin puluna ehtiyacı var, amma mənim xalqımın ehtiyacı var. Və o pul bu xalqındır. O pul bu xalqındır, o bu xalqın övladlarının təhsilinə yönəlməlidir. O bu xalqın övladlarının pulsuz təhsilini təmin eləməyə tam bəs edirdi. Baxın, o 100 milyon dollar ki, Dubayda təhsilə sərmayə qoyacaq Azərbaycan hakimiyyəti, həmin 100 milyon dollarla Azərbaycandakı bütün ali təhsil müəssisələrində oxuyan azərbaycanlı tələbələrin hamısının bir illik təhsil xərcini ödəmək olardı. Amma yox. Azərbaycanda nə tələbə sayılır, nə gənc sayılır, nə onların valideyni sayılır, nə ümumiyyətlə Azərbaycan vətəndaşı vətəndaş sayılır. Azərbaycanı idarə edənlər bir başqa qrupdur, Azərbaycan xalqı tamam başqa. Xalqla bu adamlar qopuzlar. Deməli, nə xalqın bunlardan bir gözləntisi artıq yaranır, nə də onlar özlərini bu xalqın qarşısında borçlu bilirlər. İstədiklərini deyirlər. İstədikləri şəkildə ölkənin var dövlətini talan edirlər. Heç kimdən soruşmurlar. Kim Azərbaycan xalqından soruşdu ki, sənin pullarını mən Kongoda neft ayırma zavodu tikməyə yönəldim, yoxsa yox? Kim Azərbaycan xalqından soruşdu ki, sənin uşaqlarının boğazından kəsdiyim, sənə uşaq pulu verməyib, səndən təhsil haqqı alaraq topladığım pulları aparım Dubayda, heç nəyə pula ehtiyacı olmayan Dubayda
təhsilə sərmayə qoyun. Bunu soruşan oldu mu Azərbaycan xalqına? Niyə soruşmurlar, əziz sərmətəndər? Çünki biz soruşdura bilmirik. Çünki biz özümüzü saydıra bilmirik. Çünki biz möcüzə gözləyirik. Çünki biz ölkəmizin kənardan hansısa bir qüvvənin təsiri ilə azad olacağını gözləyirik. Biz özümüz əlimizi daşın altına qoymaq istəmirik. Biz özümüz ölkənin vətəndaşı olduğumuzu, vətəndaşlığın isə cavabdehli olduğunu unutmuşuq. Biz Azərbaycan hakimiyyətindən heç nə tələb eləmirik. Hətta heç küçüyə meydana çıxmadan, hətta kompüterin arxasında, telefonun arxasında durub şərh yazmaqla da, status yazmaqla da nəyəsə etiraz eləmək istəmirik. İstəyirik ki, bizim əvəzimizə kimlərsə eləsin. Bax, ona görə də bütün bu hörmətsizliklərin hamısını yaşayırıq. Bu haqsızlıqları yaşayırıq. Çox heyif ki, Azərbaycanlıların növbəti nəsli də, daha bir gənclik də həmin bax bu haqsızlıq zamanını yaşayır və onların təhsil almaq hüququ da, özünü realizə edib xoşbəxt olmaq hüququ da əllərindən bu şəkildə alınır.